Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiyası ilə bağlı görüşün keçiriləcəyi vaxt açıqlanıb. Hər iki tərəfin xarici işlər nazirləri bu görüşün noyabrın sonu baş tutacağını deyiblər. Gözləntilər 8 kənd məsələsinin müzakirəsi və danışıqların sülhə istiqamətlənməsidir. Uzun müddətdən sonra iki ölkə arasında keçirilən görüş sülhə təkan verə bilərmi? Azərbaycan və Ermənistan nümayəndələrinin sərhədin delimitasiyasına bağlı növbəti görüşü keçiriləcək. Xarici İşlər Nazirliyi də delimitasiya üzrə komissiyanın 5-ci iclasının noyabrın 30-unda keçiriləcəyini təsdiqləyib. Hələlik danışıqların sərhədin hansı hissəsində olacağı məlum deyil. Detallar açıqlanmasa da, əsas müzakirələrin anklavlar məsələsi olacağı gözlənilir. Belə ki, Ermənistan baş naziri Nikol Paşinyan bir müddət əvvəl anklavların sülh danışıqlarına salınmasının tərəfdarı olmadığını, bunu delimitasiya komissiyasının müzakirə edəcəyini bildirib. Azərbaycan tərəfi isə Qazaxın 7 Naxçıvanın bir kəndinin qaytarılması tələbini bütün qapalı danışıqlarda qaldırır. Ermənistanın dəfələrlə təsdiqlədiyi Azərbaycanın 86,6 min kvadrat kilometr ərazisində anklavlar da daxildir. İrəvan anklavların müzakirə mövzusu olduğunu bildirsə də, prosesdən mümkün qədər yayınmağa çalışır və müxtəlif variantlar təklif edir. Ekspertlər deyirlər ki, hər iki tərəfin komissiyası bu görüşün Qazaxda keçirilməsi ilə bağlı razılığa gələ bilərlər. 8 kəndin məsələsi həll olunmalıdır. Təbii ki, bir kənddə Ermənistan bizim nəzarətimizdə olan məsələdir. Mən hesab edirəm ki, Azərbaycan indi həmin eksklav və anklav kəndlərlə bağlı olaraq hazır təkliflər paketi ilə gedəcək. Çünki bu məsələnin çox uzanması sülh müqaviləsinin gecikməsinə səbəb ola bilər. Bax, bu məsələlərdə bir müəyyən razılığa gəlmək lazımdır. Ya torpaq mübadiləsi ola bilər, ya hansısa bir şəkildə razılığa gələ bilər. Mən hesab edirəm ki, torpaq mübadiləsi tamamilə mümkündür. Xatırladaq ki, 2022-ci ilin mayında hər iki ölkə sərhədlərin müəyyən olunması ilə bağlı komissiya yaradıb. Azərbaycan və Ermənistan dövlət komissiyalarının 2022-ci ildə sərhəddə, Moskvada və Brüsseldə görüşləri keçirilib. Ermənistanın tərəddüdlü və qeyri-konstruktiv mövqeyi səbəbindən bu istiqamətdə olan görüşlərdə müəyyən fasilələr yaranıb. Azərbaycan hər zaman beynəlxalq hüquq normaları əsasında proseslərdə konstruktiv addım atıb. Bizim mövqeyimiz aydındır. Yəni biz ilk növbədə beynəlxalq hüquq normalarına uyğun olaraq sərhədlərin müəyyənləşməsini tərəfdarıyıq. Yəni beynəlxalq hüquq nəyi tələb edir? Yəni ilk növbədə o əsasda biz sərhədlərimizi müəyyənləşdirmək və bildiyiniz kimi kifayət qədər uzun Ermənistanla bizim sərhədimiz var. Və bu sərhədlər nəhayət ki beynəlxalq hüquq normalarına uyğun olaraq və hər iki ölkənin də maraq və mənafeyini gözləyərək müəyyənləşdirilməlidir. Analitiklərin fikrincə, demarkasiya prosesi uzun çəkdiyindən buradakı əsas məsələ prinsipial razılığın əldə olunmasıdır. Rəsmi Bakı regiondan kənar qüvvələrin iştirakı olmadan danışıqların davam etdirilməsini təklif edib. Əgər iki ölkə rəsmiləri razılaşa bilsələr, bu tərəflər arasında yaxın zamanda sülh müqaviləsinin imzalanması ilə nəticələnə bilər.